Çox sağ olun, xanım sədir. Üzv olduğum Respublikaçı Alternativ Partiyası qeydiyyata alınanda siz, hörmətli sahibə xanım, eləcə də digər deputatlar məni bu münasibətlə təbrik etmişdiniz. Odur ki, mən də özümə borc bilib, yapın sol qurultayı ilə bağlı hamınızı, yanı da olsun yapıcı deputatları təbrik etmək istəyirəm və yeni seçilmiş, idarə heyətinə seçilmiş yeni üzvlərə uğurlar arzu olaram. Eyni zamanda bugün yel çərşənbəsidir, daha fürsətdən istifadə edib hamınızı bununla da bağlı təbrik etmək istəyirəm. İndi keçim əsas məsələyə. Bələdiyyələrlə bağlı, ümumiyyətlə, bələdiyyələrin Milli Məclis qarşısında hesabatlığı ilə bağlı ötən ilin mart ayında hörmətli Fazil bəy dedi, hörmətli Səfan müəllimin də cavabını mən bilirəm. Bununla belə mən bir daha bu məsələyə qayıtmaq istəyirəm. Hələ referendumda bu təklif veriləndə mən vətəndaş kimi onun əleyhinə səs vermişdim. Çünki bələdiyyələrin Milli Məclis qarşısında hesabatlığını nə doğru sayıram, nə də mümkün. Doğru deyil, çünki vətəndaşların seçdiyi başqa bir qurum qarşısında hesabatlı sayıla bilməz. Mümkün də deyil, çünki minlərlə bələdiyyə var, onların hamısının hesabatlı Milli Məclisdə dinlənə bilməz. Ona görə yekunda biz gəldik. Bələdiyyələrin fəaliyyətinə inzibati nəzarət haqqında məlumatın dinlənilməsinə. Ona görə bu baxımdan mən hesab edirəm ki, gələcəkdə nə zamansa konstitusional referendum olacaqsa, 95-ci maddənin 20-ci bəndi oradan çıxarılmalıdır. İkinci uyğunsuzluq daha dərindir. Bizdə bələdiyyələr də, icra başçıları da konstitusiya ilə təsis olunsalar da, onların səlahiyyətləri çox fərqli nizamlanır. Məsələn, bələdiyyələrin səlahiyyətləri qanunla təsbit olunur. İcra başçıların səlahiyyətləri isə prezidentin təsdiq etdiyi əsasnamə ilə. Bu, əslində, bunun içində legitimlik böhranı potensialı var ki, bu da əslində zaman-zaman üzə çıxır və görünür prezidentin son təklifinə görə Azərbaycanda prezidentin yerlərdə səlahiyyətli nümayəndələrin təsisi də bununla bağlıdır. Yeri gəlmişkən, o nümayəndəliklər rayon-rayon yox, bir neçə rayonu əhatə edilərək qurulsa yaxşıdır. Çünki o zaman səlahiyyətli nümayəndə bir neçə icra başçısının səl fəaliyyətini əlaqələndirə bilər. Mən ən azından məntiq bunu deyir. Təməldən yanlış qurulmuşdur bir sözlə. 91-ci ildə hələ Ayaz Mütəllibov prezident olan vaxtı icra başçıları qurumunu təsis etmişdi. O vaxtdan da ətalətlə davam edir. Bu belə qalmamalıdır. Ona görə Qüdrət bəyin də son təklifini, daha sonra burada səsləndirini dəstəkləyirəm. Onu da demək istəyirəm ki, bizdə 2000-ci ildə ərazi quruluşu və inzibati ərazi bölgüsü haqqında Azərbaycan Respublikasının qanunu qəbul olmuşdu. O qanunun 5-ci maddəsinin 8-ci hissəsində Azərbaycan Respublikasının paytaxtı Bakı şəhəri haqqında ayrıca bir qanunun qəbul olunması nəzərdə tutulur. Onun hüquqi statusunu müəyyən etməli olan bir qanunun. Amma üstündən 20 il keçib, 21-ci il gedir artıq, paytaxt statusu haqqında heç bir qanun yoxdur. Bunu nəyə görə deyirəm? Çünki Azərbaycan Avropa Şurasında seçkili merləri və böyük şəhər bələdiyyələri olmayan yeganə ölkədir. İndi müharibəyi olub, işxal olub, biz anlayırıq o çətinliklərin artıq demək olar ki, hamısını geridə qoymuşuq. Odur ki, biz ciddi olaraq bu əksikliyimizi aradan qaldırmaq haqqında düşünməliyik. 2018-ci ildə biz Respublikaçı Alternativ Partiyası olaraq 40 min imza yığıb Milli Məclisə bir layihə təklif etmişdik. İndi aydın məsələdir ki, o zaman 40 min imzanın yığılma qaydasını müəyyən edən qanun olmadığına görə bizim təklifimiz rəsmiləşə bilmədi. Yaxşı ki, sonradan bu qanun qəbul olundu. Amma indi mən deputat kimi qanunvericilik təşəbbüsüm var və biz ola bilsin pay sessiyası üçün belə bir qanunu təklif edəcəyik. Nəhayət, onu da deyim ki, bizdə bələdiyyələrin struktural problemləri təbii ki, yalnız qanunvericilikdən qaynaqlanmır.
Məndən öncə çıxış edən Kamran bəyin də söylədikləri bu baxımdan.